Paşinyan erməniləri Laçından qovdu. Şarmazanov. Nikol Paşinyan Qarabağın Azərbaycana təslim edilməsi Laçın dəhlizinin bağlanması əməliyyatının xaçatasıdır. Konkret az xəbər verir ki, bu sözleri Ermənistanın Respublikaçılar Partiyasının sözcüsü Eduard Şarmazanov deyib. O bildirib ki, Paşinyan erməniləri Laçından didərgin salıb. Nikol erməniləri bütün Laçın ərazisindən qovdu. Türkü Gorus Qafan yoluna gətirdi. İndi kimdən şikayətlənir deyə Şarmazanov qeyd edib. Ermənilər bu silah üçün pul yığır. Gülünç çağırış, təəssüf ki, postlarda həyati əhəmiyyət kəsb edən pilotsuz uçuş aparatlarımızın hər gün biri vurulur. Global InfoAz xəbər verir ki, bunu erməni blogger Mikhail Badalyan deyib. Sərhəddə vəziyyətin gərgin olduğu hamımıza məlumdur. Hər gün mərmi atılır, cəbhədəki oğlanlarımıza dəstək olmalıyıq. Hazırda əlimizdə bir dron var və onun təmiri üçün ehtiyat hissələri sifariş etmişik. Bərpa edib sərhəddə göndərəcəyi o bildirib. Badalyan zədəli dronun təmiri və yenilərini almaq üçün ermənilər arasında pul yığıldığını deyib. Ermənistanda peyda olan Azərbaycanlı qorxu yarattı. Polislər gəldi. Ermənistanın Tavuş vilayətinin İdevan rayonunda avtobusda türkcə danışan şəxs saxlanılıb. Global InfoAz xəbər verir ki, avtobusda erməni sərnişinlər bir nəfərin türkcə danışdığını, telefonuna türk nömrələrinə zənglər gəldiyini görüblər. Onlar avtobusu saxlatdıraraq polis çağırıblar. Əraziyə gələn polislər türkcə danışdığı iddia edilən şəxsi bölməyə aparıblar. Yerli sakinlər bildirirlər ki, əvvəlcə onun azərbaycanlı olduğundan şübhələnsələr də sonradan Türkiyə türkü olduğu deyilib. Polis bölməsində aparılan şəxslə bağlı əlavə məlumat yoxdur. Xankəndində müharibə hazırlığı yeni kadrov peyda olur. Separatçılar sadə erməni əhalisinin Azərbaycana reinteqrasiyasının qarşısını hər vəzilə almağa çalışırlar. Bütün mümkün vasitələrdən yararlanan separatçıların son ümidi BMT Təhlükəsizlik Şurasının iclasına qalmışdı. Artıq oradan da rədd cavabı aldılar. Amma separatçılar geri çəkilmək niyyətində deyirlər. Onlar silahlı mübarizəyə hazırlaşırlar. Erməni mətbuatı yazır ki, separatçıların arasında reallığı anlayan, Bakının şərtlərini qəbul etməyin vacib olduğunu başa düşənlər də var. Onlardan biri Qondarma Qurumun Təhlükəsizlik Şurasının sabiq katibi Samvel Babayandır. Babayan həm baş separatçı Arayik Artunyanı, həm də Ermənistanın baş naziri Nikol Paşinyanı kəskin tənqid edir. O iddia edir ki, Bakının şərtlərini qəbul etməkdən savayı yol yoxdur. Əks halda xalq əziyyət çəkəcək. Onun belə fikirləri separatçıları narahat etməyə başlayıb. Ona görə Babayanı hədəfə götürüblər. Separatçılar ona qarşı kampaniya başladıblar. Müharibə tərəfdarı olanlar Babayanı sarsağın Kadirovu adlandıraraq, onu Azərbaycanla reinteqrasiya tərəfdarı olanlar arasında gözdən salmağa çalışırlar. Separatçılar paralel olaraq müharibədən vuruşmaqdan savayı yolumuz yoxdur təbliğatını da genişləndirirlər. Böyük ehtimalla yaxın günlərdə Azərbaycanla reinteqrasiya tərəfdarı olanların cəzalandırılması prosesi başlayacaq. Bunun ardından isə ermənilər təxribatçı addımlara start verə bilərlər. Ona görə də Azərbaycan ordusunun hər cür təxribata hazır olması vacibdir. Publika.az saytından. Gözlər sentyabrda Azərbaycan və Ermənistan kritik qərar ərəfəsində BMT Təhlükəsizlik Şurasının Ermənistanın tələbi ilə Qarabağdakı vəziyyətlə bağlı keçirilən iclası nəticəsiz başa çatdı. BMT Təhlükəsizlik Şurasının 15 üzvünün 5 daimi, 10 qeyri daimi iştirakı ilə təşkil edilən iclasda heç bir qətnamə bəyanat qəbul edilmədi. Bununla da rəsmi İrəvan son kartını oynamış oldu. Bakının diplomatik qələbəsi rəsmi Bakı BMT Təhlükəsizlik Şurasının iclasından narahat deyildi. Məsələ ondadır ki, təşkilat illərdir vahid qərar verməkdə acizdir. Burada qətnamələr konsensus ya da səs çoxluğu ilə qəbul edilir. Yəni Ermənistana ən azı 9 səs lazım idi. Bundan başqa 5 daimi üzvdən heç bir veto hüququndan istifadə etməməlidir. Xüsusilə daimi üzvlərin bir-birinin əleyhinə veto hüququndan istifadə etməsi illərdir təşkilatın qərar vermə mexanizmini bloklayıb. Misal üçün Rusiya və Çin hər zaman digər 3 üzv ABŞ, Fransa və Böyük Britaniyanın təkliflərinin əleyhinə səs veriblər. Bundan başqa 15 üzv ölkə arasında Azərbaycanın haqlı mövqeyini dəstəkləyənlərdən olması, belə BMT-nin ərazi bütövlüyümüzü tanıması rəsmi Bakını rahatladan məqamlardan idi. Lakin buna baxmayaraq Azərbaycan BMT Təhlükəsizlik Şurasının iclasına hazırlıqlı getmişdi.
Bunu ölkəmizin Birləşmiş Millətlər Təşkilatı yanında daimi nümayəndəsi Yaşar Əliyevin çıxışından da görmək olur. Əliyevin çıxışı zamanı qeyd etdiyi argumentlər, təqdim etdiyi fotomateriallar, sənədlər Bakının iclası hazırlıq səviyyəsindən xəbər verirdi. Bundan başqa usta diplomatın təmkinli duruşu, bədən dili, jestləri də onun arxayanlığından, əslində isə onun timsalında Bakının əlinin güclü olmasından xəbər verirdi. Nəticə itibarilə Ermənistan və havadarı Fransanın təşəbbüsü ilə keçirilən BMT Təhlükəsizlik Şurasının iclası Bakının qələbəsi ilə yekunlaşdı. Bu, İravanın son ciddi kartı idi. Gözlər sentyabr ayında. Azərbaycan BMT Təhlükəsizlik Şurası iclasında sərgilədiyi qərarlı və inamlı mövqeyindən əl çəkməməli xüsusilə humanitar yüklərin yalnız Xankəndi Ağdam yolu ilə daşınması tələbinin üzərində durmalıdır. Qarşıdan sentyabr ayı gəlir. Ümumiyyətlə, sentyabr-oktyabr ayları son illərdə xüsusilə Cənubi Qafqazda hərbi kontekstdə aktiv aylar hesab edilir. Əlbəttə, bu o demək deyil ki, Azərbaycan mütləq sentyabrda hərbi əməliyyatlara başlayacaq. Ermənistan hazırki mövqeyindən əl çəkib reallığı qəbul etsə, separatçılar təxribatlara yol verməyib, reinteqrasiya prosesindən yayınmasa, regionda hərbi gərginlik üçün əsas olmaz. Lakin bunların əksi baş verəcəyi təqdirdə rəsmi Bakı əvvəlcə xəbərdarlıq mahiyyətli, kiçik, daha sonra isə geniş miqyaslı hərbi əməliyyatlara başlaya bilər. Mümkündür ki, separatçılar küncə sıxışmağın yaratdığı vəziyyətdən daha aqressivləşib təxribatlara əl atacaqlar. Belə olan təqdirdə rəsmi Bakı lazımı tədbirləri görəcək. Turan Rzayev, Global Infoazın siyasət yazarı. Həbs növbəsi Arayka çatdı. Ayağını Azərbaycanın səlahiyyət zonasına qoyan kimi. Əslində Azərbaycan tərəfinin Qarabağda gizlənən terrorçuların istintaqa cəlb edilməsi ilə bağlı mövqeyi bundan öncə dəfələrlə ifadə olunub. Şübhəsiz ki, müharibə cinayətləri törədən şəxslər mütləq ədalət məhkəməsinin qarşısında dayanacaqlar. Bu sözlər Yeni Sabahın açıqlamasında politoloq Elçin Mirzəbəyli Azərbaycan hökumətinin dinc azərbaycanlılara qarşı cinayətlərdə əli olan ermənilərin o cümlədən separatçı rejimin lideri Arayı Kartunyanın növbəti perspektivdə həbs edilib edilməməsi ilə bağlı yaranan müzakirələrə şərh verərkən bildirib. Digər bir fakt isə cənab prezident tərəfindən açıqlanan amnisiyanın tətbiq olunması və prosesin bütövlükdə reinteqrasiyanın tərkib hissəsi kimi dəyərləndirilməsidir. Ermənilərin bu məsələ ilə bağlı mövqeyi hələlik ortalıqda yoxdur. Məsələnin hüquqi tərəfinə qaldıqda isə Azərbaycan bəlli olduğu kimi müharibə cinayətlərində əli olan şəxslərlə bağlı beynəlxalq axtarış elan edib. Həmin şəxslər Azərbaycanın səlahiyyət zonasında yaxud Azərbaycan hüquq mühafizə orqanlarının hazırda nəzarət etdiyi ərazilərdə, habelə Azərbaycanla müvafiq hüquqi sazişləri olan ölkələrin ərazisində olduqları zaman Azərbaycan hərəkətə keçəcək və həmin şəxslərin ədalət məhkəməsinə təslim edilməsi istiqamətində addımlar atılacaq, analitik bildirib. Onun sözlərinə görə, bunlar hüquqi proseslərdir və bunun alternativi barəsində ölkəmizin mövqeyi aydındır. Əgər kimlərsə bunu təzyiq kimi kontekstindən dəyərləndirirlərsə, yaxud Azərbaycan hansısa təzyiqlərin qarşısında bu məsələ ilə bağlı geri addım atacaq. Bu, absurd iddialardır və düşünürəm ki, belə iddiaların indiki şəraitdə hər hansı bir əsası yoxdur. Çünki söhbət burada cinayət törətmiş şəxslərdən gedir. Əgər kimlərsə caniləri etnik təmizləmə və soyqırım cinayətlərində iştirak edən şəxsləri himayə etmək niyyəti güdürlərsə, bunu Azərbaycan ərazilərində həyata keçirə bilməzlər.